Sponsor Azat Hayat, Narkomanya ve Alkoholizmin Muhalifesi Merkezi. Gidip bir yerden çok yiyordum. Utanırdım ki nasıl gelip sigara istemeye. Bir tane sigara et verirdi. Ama gidip bir yerden çok yiyordum ki. Ama onu istemiyorum, hayata kaydım. Narkomanın ahırı yoktu bırak. Giden normal insan olmasa. Niye normal insan olsa? Kardeş bay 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 kardeş. Bela diye bela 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 bela. Neçə ildən artıq istifadə eləmişsiniz? Sovetin vaxtından uzun müddət eləmişəm. Özü məndə belə olmayıb ki, bu qədər müddət mən ayıq qalanda, narkotik 191 gündür mən heç nə istifadə etmirəm. Maşallah, o gün olsun ki, daim olsun, əbədə olsun. İnşallah, inşallah buna da nail olacaq. Mütləq nail, başqa yolum yoxdur mənim. Mən o dibə qayıtmaq fikrində də deyiləm. Qəti də qayıtmayacağım orada dibə. Bütün Azərbaycanımızda salamlar göndərir. Yaxşılar var olsun, çoxalsın inşallah mənim qardaşım. Allah razı olsun sizə. Mən narkoman həyatı yaşayanda yalan danışırdım. Kimləsə pul alın, yalan danışım. Ancaq yalanlı idi məndə. Abdülhamid sentri dövründə bu yalan danışma mənə son qoyuldu. Yalan danışmaq burada olmaz. Dərk elədim ki, mən özümə yox deyə bilərəm də. Mən narkotika yox dedim. Mən bunu deməzdim, mən bunu bacardım. Biz bunu bacardıq sizlərin sayəsində. Tək mən olsaydı, mən bunu yəqin ki, tək bacarmazdım. Yəni çətindir tək bacarmaq, eləmi? Demək olar ki, nail mümkün də öyrədə tək. Bizlər güclüyür də bir yerdə. Sizin sahənizdə, Həmid müəllimin sahəsində, sizlərin sahəsində mən bunu bacardım. Ancaq mən, biz bunu bacardım. Mən ancaq tək olsaydı, mən bunu bacardım. Burada neyini illər, nə öyrədirlər ki, yəni onu tək bacaramırsan, burada bacarabilirsən, realı təsir. İlk növbədə mən hisslərimi başladım tanımağa. Ümumiyyətlə mən... Nətər, hisslər deyərkən? Əsəb, qızı, qınar, narazı, qəlb ağrısı, ümid, inam, etibar. Bu hissləri mən ümumiyyətlə itirmişdim. Mən bilmirdim hiss nə demək olan şeydir. Dəbilsən, sentri dövründə bu hisslər qayıtdı mənim özümə. Haradasa mən özümə inandım, etibar etdim, ümid elədim ki, biz bunu bacaracaq. Biz bunu bacaracaq. Anonim qardaşlarla bir yerdə də. Biz bir yeri güclüyüz. Nail, belə bir söz isəm. Amma bacarmaq olur. Çıxış yolu var narkomaniyadan. Bəli, var çıxış yolu. İstəyin olsun, Nail. Mən istədiyim sizin sahənizdə biz bunu bacardım. Neçə yaşınız var? 58 yaşım var. Yo, oldu 58. Eləmə? Bəli, bəli, 58 yaşım var. Bir-iki aydan sonra 58 yaşım olacaq. Hə, 1-2 aydan sonra? Bəli, oktyabr ayında. Yəni, 58 yaşlı bir insanın narkomaniyaya yox deməyi, narkotika yox deməyi çətin bir şeydir. Yəni, çox vaxt alınmır. Halal olsun sizə, halal olsun reabilitasiya mərkəzinin işlədənlərə, komandasına, Azad Həyatın komandasına. Bəli. Yəni, yeməyiniz, yatmağınız, hamısı özünə gəlir. Hər şey qaydasında idi, rejimlə. Səhər-səhər 9-un yarısı bizdə podiumdur, axşam 12-də mintasiyadır, 12-dən sonradakı adboydur. Frikur da ancaq vaxtında rejimlə sigara çəkirik də, o da vaxt var, vaxtla sigara çəkirik. Məsəl üçün, həftədə bir dəfə 6-cı günlə parno günü olur, baseni günü olur. Buxarın o günü, bazar günləri bizdə məsələn, televizor baxır, dincəlir, kim istəyir, nə kitab oxuyur, kim nə işinə məşğul olur. Amma belə rejim bir onda hər gün səhər-səhər tezdən abliman eləyir, baseynədir ki, bir az gün rahat olar, özümüzə yox. Bəli, bəli, soyuqsun. Ümumiyyətlə, rejimlə yaşamaq gözəl şeydir də, Nail. Mən burada, haradasa mən istifadə etdiyim bir dəl, 12-də durdum, yuxudan elə olurdu, 2 sütkə yatırdım, elə olurdu, 5-də, ümumiyyətlə rejimsiz yaşayırdım. Amma burada öyrəşdim, hələ bir 25 dəqiq işləmiş, 9-dan önce yuxudan dururdum. 9-dan yazı bizdə podiumdur. Sonra da oturur yazılarımızı yazmağa. Nə yazırsınız? Bizdə, məsəl üçün, məndə problem başımdaydı da, mən aslı xəstəsiyəm. Deməli, mən yazı ilə hadisələri yazırdım. Məsələn, büyümləri mən nə hadisə, hadisə narahat eləyən hadisələri yazırdım. Bizdə axşam günün yekunu var da. Günün yekununda mən də narahat eləyib o hadisəni oxuyuram, rəhbərliyi də ona baxır, tədbir görürlər. Məni narahat edir, məsəl üçün, mənim dişim ağrıyır, hadisə məni narahat edir. Mən yazıram ki, bu gün mənim dişim ağrıyırdı, fikir xaric edirəm ki, mənə həkimə aparasınız, hisslər, narahatlıq, əsəb. Səhərsi gün mənə aparadır, məsələn, həkimə.
Buyur. Gel Ruslan, Ruslan gel Ruslan gel. canavar gaga. Ruslan burada değil. Ne tersen? Ne var ne yok? İdman ediyordun desen. Sağ ol Ruslan. Canavar Ruslan. Haluk Bey necə sağlayalım? Haluk Bey, sizə mən çox sağ olun bildirəm, dərin təşəkkürümü bildirəm. Həqiqətən də Allah elədiklərimizi qarşımıza çıxartsın. Amin. Rasim dayımıza maşın alsın. Birincisi sağaltdınız, 6 ay pulsuz. Bir qəpik Rasim dayı xərcləmədi, hamısını siz elədiniz. Bəli. İkincisi də ki, sağalıb bıraxmamışsınız, yenə ona qardaşlıq eləyirsiniz. Bəli. Maşın almışsınız, maşın vermişsiniz, işləyir, fəaliyyət göstərir. Valla, mən sizə çox təşəkkürümü bildirirəm. Tək Rasim yox, Rasim kimi burada bir çox insanlara dəstək olursunuz. Allah razı olsun, həyatınız sağ olun. Sağ olun. Rasim, mən də sənə təbrik edirəm. Sağ olun. Bu çıxışınla, inşallah, ayaqlığın da əbədi olasın. Sağ olun. Və əsas odur ki, bizləri peşman edəməlisin. Bizim əlimizdən gələn o idi ki, mən bildim ki, qəşəng bildim ki, reabilitasiyanı qutarmaq bir çətinlik. Bundan sonraki həyatda da sən yenidən özü doğrulmalısan. Bəli. Və mən bilirdim ki, sən buradan çıxıb gedib təzdə həmən yaşayışı yaşasın, sənə çətin olacaq. Çox. Və əlimizdən gələn o elədim ki, bir köməklik göstərdi ki, sən də bundan sonra başın qarışıq olsun və gecələr də yenə də gəlib onsuz da burada qalırsın. Görəsən, Rasim dayı bundan sonra narkotik eləmək fikrinə gələcəkmi, eləyəcəkmi? Belə mən ümumiyyətlə yox, bu mümkün deyil də mən narkotikə qayıdım. Amma haradaysa mən birdən belə məni çölə buraxmırlar da 6 ay tentidən sonra birdən məni buraxmır. Mən haradaysa gedirəm anənim qardaşlarla gəzirəm, sonra mən gəlirəm tezdən tentidə qalıram. Haradaysa bu davam edəcək də bir aydan çox davam edəcək. Haradaysa olur da mənim başımda gəlir, bizdə qon deyirlər, gəlir. Nə var, get istifadə edə narkotik. Gəlir, 6 aydan sonra yenə mülkü gəlir. Gəlir, bəli, gəlir. Bəli, gəlir. Nə var, get istifadə edə, harada yaşadığım yerə, mənim qranitsa qoyublar da, mən yaşadığım yerə gedə bilmərəm. Haradasa mənim fikrim beynimdə qon gedir ki, get de, get özünü görsət də, sən sağalmışsan, sən yaxşısan, get hamı özünü görsət də. Bu mənim narkotik, mən alladım narkotik aparmaq istəyir bu. Burada da bizə təcrübə keçiblər, bizə öyrədiblər ki, bu fikirlər sizə gələcək. Dərhal yığın anonim qardaşlara, konsultant qardaşlarımıza, yığın, bölüşün. Mən yığıram, bölüşürəm, onlar mənə məsləhət bilirlər, nə deyirlər, ona da əməl edirəm. O, bir süz 10 saniyə, 15 saniyə gəlir o istək. Ondan sonra istək içir də, gedir istək. Həmin o saniyəni öldürməlisən. Bəli, mütləq. Öldürməlisən. O, deyirəm, yenə də olur məndə istək gəlir, narkotik istək gəlir. Amma mən anonim qardaşlarla bir yerdəyəm də, biz bir yerdə, bizim tentri bitirən anonim qardaşlar, hadisa ayıqdırlar, çöldədirlər, onlar mənə qarşılayırlar, oturur bir yerdən, çay içirir, söhbət edirir. Nəsə mənə narahat edən şeylər, onlarla bölüşürəm. Həqiqətən, Nail, istəsən, ürəyin istəsə, narkotiki yox deməsə, özün istəsən. Vallahi billahi burada sağalma var, mən primer. Mən görmüşsünüz birinci çəkilişim də, indi sizi görəm, yanıma birinci çəkilişim düşür, mən nə gün deyildim. Mən öləcəydim, həqiqətən də mən öləcəydim. Mən bunu bilirdim ki, mən yaşamağıma çox az qalır da. Uzağı mən bir ay, iki ay yaşayaram, qurban Allah Tağlaya. Amma mən hiss edirdim ki, yox da mən çox qalmayacağım. Allah Tağla mən kömək oldu sizin sahənizdə də, Nail. Buna görə mənim sizə minnətdarlığım sonsuzdur, əbədidir. Bra. Çox sağ olun, Nail. Ayrılığı olan var, 3 il ayrılığı olan var. Ümumiyyətlə, heç nə istifadə edəmirlər. İçki yox, dərman belə ki, yox, narkotik, heç nə, sağlam həyatda. Ondan da gözəl şey yoxdur. Ümumiyyətlə, mən indi başa düşdüm, indi inandım ki, həzz alıram da mən ayıq yaşamaqdan. Onun həzzini heç nə verməz. Heç yəni, gözəl bir şeydir, ha? Bəli. Çox gözəl bir şeydir, ayıq yaşamaqdan gözəl bir şey yoxdur. Hər gün səhər-səhər dururdum, ağlayırdım, narahat idim. Problemim çox idi, pul axtar, narkotik axtar. Gör, mən nə qədər şeydən azad olmuşam, Nail.
Diyor ne, ben ne kadar şeyden azaldım. Siz hala yatıp durmamışsınız. Yok. Hmm. Ben narkoman olmuşum. Ben istememişim ki hala yatıp durum. Ve kimse bedbaht edeyim. Özüm bedbaht edeyim. Kimse bedbaht edemek istemiyordum. Ama indi bak bugünkü gün sağlam bir düşünceyle istiyorsunuz mu aileniz olsun? Evladımız olsun, yoldaşımız. Her bir insan ister ki evladı olsun. Onu da bırakırım Allah'ın ümidine de. Böyle kısmet olsa niye ki yok. Yine de kurbanım Allah'ta. Olabilir ki hasta bir insan rast gelir. Hasretimiz birbirimize, benim kesmişimi de bilecek ki ben ne olmuşum. Yani ben beni anlasa başa düşse niye ki yok. O var. Sen kazanamam bari. İnşallah benden kısmet olurdu Hasan'sa. Ben senin bu elediğim yarım faizini senin için edeyim. Öyle sağlam kalmazsın. Hayır, yok sağlam kalmalı kalacağım ya sağlam. O mütlaktı. Bu ayıp mütlak oldu. Ama ben bir faizini elemek istiyorum. Rasim da sen toyundan hava oynayacak. Bizim otelden zaten girey oynayacak. Hani türüm sana. Kız taktı ha. Aynı gibi. Kanunlar bakırlar da. Ne oluyor aslında? Ev var, maşallah. İşim var, iş var. Yaşı. İnşallah sen atman daha. Yaşı. Sen de koydun. İnşallah. Sen de koydun. Ümumiyyətli, mən narkotika qayıtmaq şansım yoxdur. Ne için ben, çünkü bunu ben həqiqətən çətinliklə kazanmışam, bu sağlamlığı. Zünüm çəkib kazanmışam. Ben bunu elden vermek istemiyorum. Heç cür. Mümkün olan şeydir. Neyin bahasını olsa olsun, ben narkotika kayıtmayacağım. Ben çünkü diplerimi görmüşüm. Ben kesmişimi görmüşüm. Ben kesmişimi de unutmuram. Haradaysa ben yine deyirəm, ben dammıram. Gidip yerden bıçak yiyordum. Utanırdım kimdense gelip sigaret istemeyle. Bir tane sigaret verirdi. Ama gidip yerden bıçak yiyordum ki, onu istemiyorum, o hayata kaydım. Narkomanın ahırı yoktu bura. Mümkün olan şey değil. Hadi sözünü saklayabilir. Bir yıl, iki yıl, üç yıl. Patolog saklayabilir. Ondan sonra çetin sözünü saklasın. Bize kalan gençlere onu demek istiyorum. Allah Teala hayatta insana bir defa ömür verir. İkinci defa şans vermiyor. Onu öyle yaşamak lazımdır ki, həzz almaq lazımdır hayatta. Gezmek, dolanmak, ülkeleri. Haradasa gidip Azerbaycan'ı tanıtmak. Narkotikle hiç bir yana gitmeyecekler zamanla. Ben validenlere müracaat edirəm. Analara, atalara. Bizde anonim kardeşler var. Onlar tek bacarmazdılar. Onların validenleri onlara dəstək oldu. Onların validenleri, resmi aileli yoldaşı dəstək oldu ona. Özü istedi, yoldaşı dəstək oldu. Kardeşler var, mesela anonim kardeşleri dəstək oldu. Eller var, atası dəstək oldu, getirdi. Bizde sağlam var kardeşler. Çoxdur. Ben olan her birini çölde gördüm. 6 ay ərzində burada necə bir çətin insanlar gördüm? Sözün düzün deyim ki, Rəbzət çətmi asan deyil, Nail. Her adam dözüb çox çətindir, həqiqətən. Ancaq mən onu bilirdim ki, mən şərəfli yoldayam. Mən narkotikdən azad olmaq istəyirəm, onu istəyirdim. Hadisə məndə darıxma hissləri 6 ay ərzində bıraxmırdı, mənə də darıxırdı. Ya da şey, şimdi o his mende içim mende sevinç istiyor abi, bu darıxma hissi. Ne için darıxırdın? Bağlı yerdeydim de, ister istemez bu darıxma hissi adamda olur da, gözlenti hissi olur mende. Ya da şey, hakikaten de, ben, bu, Həmid müəllim, ben, qoyun gibi ben burada kaldığım müddet çətinliyi çekim, sigaretim de, yemeğim de, her bir şey ben şərait yaradır mənim için. Siz burada pulsuz malicamızda. Bəli, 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 bəli. Sizin sahənizdə siz çəkdiniz, işıqlandınız və Həmid müəllim mənim sponsorum oldu. Onun sayəsində mən burada pulsuz malicamdım. Bəli. Hər bir mənim üçün, mən burada çətinliyi görmədim sözünüzü. O bari çətinliyi görmədim ki, nə istəyim oldu, alırdılar mənim üçün, sigaretimi alırdılar. Yeməkdə problem yoxdur. Gündə 4 dəfə bizə yemək verirlər. Paltarın necə? Hər bir şəraitdə rəhbərliyi də kömək edir. Anonim qardaşlarım da var burada, hansı ki bir yerdə biz bir evdə qalırıq. Onlar da mənə böyük dəstək oldular. Hər bir şeydə, paşda da, paltarda da məsəl üçün. Bir-birimizə dəstək burada nail. Həqiqi mənasında. Əla. Oh!
bugünkü gün hal-hazırda çıxmışsınız, 6 aydan sonra çıxmışsınız realitesi, nə işlə məşğulsunuz? Rəbsətən çıxmışam, Həmid müəllim məni buraxmadı və mənə Pilus maşını götürdü. Həm Centini işini görürəm, Centindən də sonra onlar şirkətlərini çəkim. Bolt şirkətində sürücü işləyirəm. Taksi kimi fəaliyyət göstərirəm. Bəli, bəli, Bolt şirkətində. Bolt şirkətindən də çox razıyam, onların təşəkkürüm var. Bax, yəni taksi sürücüsünüz də indi bugün gün, eləmi? Bəli. Cəmiyyətdəsiz, artıq insanlarla ünsiyyətdəsiz, eləmi? Bəli, bəli, bəli. Elə olurmu ki, birdən beynimizə gəlsin narkotiksi, narkotik istəyi? Bir dəfə olub məndə belə bir şey. Mən sırada yığmışam Əmir müəllimə sponsoruma, onunla danışmışam, o mənə deyib get centrə, işləmə gir, çıxma centrdən. Nətər oldu? Aradısı narkoman insan rast gəlmişdi mənə. Mənim üçün başladı başımda qonular getməyə, ha nədir, nədir, ged onunla bir yerdə istifadəyə. Mən yığdım sıra sponsorla ki, məndə belə bir vəziyyətdir, mən özümü narahat hiss edirəm. Dedi, düşür, müştəni çıx get centrə, centrə çıxma centrə. Gəldim centrə, çıxmadım centrdən və orada konsultant qardaşlardan da sağlam fikir aldım və o istəyə məndən keçdi, getdi. Nə bildin ki, bəs o müştəri narkomandı? Onun danışığından, onun gözündən, başından bilinir də, narkomanın alnında yazılır ki, mən narkomanam da. Danışığından bilirdim ki, istifadəsidir, özümü narahat hiss edirdim. Adıcə, mənə ona görə söhbət edirlərlə, hansı ki mən insanlarla istifadə keçmişdə eləmişəm, mən onlara görüşü qranisi qoydular. Olmaz mənim onlarla görüşmək. Qəti. Onu yaxadırsa mən arkama göndə, mənə istər istəməz məndə beynində o signal başlayır əmələ gəlməyə. Hə, neynə, getsən də, nəyə istifadə elə də. Mən axı 6 ay müddətində mən burada of çıxmışam, mən boş-boşuna burada yatıb, yiyib-içib yatmamışam. Mən of çıxmışam, mən neynə məliyəm mənə istəyə gələndə, narko istəyə gələndə. Mən mütəsəz, mən yığıram sponsora, ya konsultant qardaşlar, ya anonim qardaşlar var bizim üçünlə, biz bir yerdə güclüyük. Onları yığıram, bir yerdə əlaqə görüşürük və o sizə məndən, sağlam fikir alam, o sizə məndən keçib gelir. Lomkasız həyat, hə? O, gözəl həyat, şərəfli həyat bir sözlə. Mən, ümumiyyətlə, mən cəmiyyətdə narkomanı qəbul edmirlərdi, istəmirlər narkomanı. Mən də istəmirdim narkoman kimi ölən, ya cəmiyyətdə çıxanda, naradasa mənim üzümdə yazılırdı ki, narkomandı keçmişdə. Amma indi çox şərəfli və rahat çıxa bilirəm cəmiyyətdə. Hə, onu deyəcəkdim, bayaq sual verdim, cavab vermədiniz. Burada necə insanlar gördünüz, gələn xəstələr, pasiyentlər, yəni ağırlıq dərəcəsini deyirəm də, ağlıq da zəhirlər, zəhirlər, elə olurdum ki, burada məsələn dava salsınlar, qaçmaq istəsinlər, sağalmaq istəməsinlər. Biz, Nail, biz bağlı yerdəyik də. Bağlı yer, nəncə bağlı yerdəyik? Çölə çıxa bilirik, siqət, ümumiyyətlə narkotik burada yoxdur. Aha. Narkotik də çox bir xəstəlikdir. O insanın başlığı zəif yerindən vurmağa. Qaç buradan, evə zəng elə, qoy məni buradan çıxatsınlar, aparsınlar. Məsələn, axı burada narkotik yoxdur. Sən demir ki, yox, sən narkotik istəyir var. Səni alladır, ancaq çölə çıxarmaq istəyir. Ki, sən çıxasan çölə narkotik. Olub burada pasiyentdə, hansı ki bir ayında qaçmaq da istəyən olub. Məsələn, gedmək, ancaq hansısa bar edənlərlə də bir rəhbərli əlaqə saxlayır, danışır, hamısı bölüşür. Və bir aydan sonra o istəyə gedir. Ən çətini bir aydır burada çentirdə qalmaq. Gələ maşınla tanış edəyək. Təşəkkürüm, minnətdarlığım var mənə. Gəl, gələ. Gələ maşınla... Gəl. Ruslan Qadan, mənim Ruslan Qadan. Döyüşçü qardaşım, can. Nə tərsən? Gedir sağalmaq. Hətta, hətta, dostlar, onu da qeyd edeyim ki, Ruslan qardaşımızın qanının yuduzdurulması, təmizdirilməsi, nə deyirlər, azonoterapiya. Onu da Həmid qardaşımız eləyir. Həmid, sağ ol da, valla. Atəm, yaxşılara salam. Qiymətli kəmam. Hə, Nasında? Bəli, bəli, Məhəməz. Bu mən... Nasında, mübarək ya. Çox sağ ol, çox sağ ol, çox sağ ol. Çox sağ ol, çox sağ ol, Nail, çox sağ ol. Həmət, sağ ol, Həmət, zəhmət olmasa. Kondisionerim də işləyir.
Əsas məsələ yayda rahat. Yayda rahat konser var. Şatlıqlar da həmişə. Gəl, sağ tərəfinə də Ruslan gəlsin. İnşallah o gün olsun ki, Ruslanın vaxtı qutarsın, bir Ruslanın nəsə edir Allahın izniyle. İnşallah onu da demişəm ki, Ruslan tanış oldum sənə görə, ancaq öz-özünə görə hörməti yığdı. Və mənim nə qədər ki ömrüm var, Ruslan da həmişə yanımda olacaq. Rehabilitasiyadan sonra da yenə də yanımda olacaq, bıraqmaram onu içəri Allah üçün. Onu da qeyd edeyim ki, dostlar, Ruslan neçə vaxtdır buradasan? 4 ay bir gündür. 4 ayda bir gündür buradadır. Bir vaxtlar Ruslanın müalicəsinin alınmasında bir nəfər mənə çıxdı. Mən çəkiliş elədim Ruslanı çəkəndən sonra. Əziz adlı bir insan çıxdı. Dedi ki, Ruslanın bütün xərclərini öz boynuma götürürəm, hər şey mənlikdir. Aparın, yerləşdirin rehabilitasiyaya. Biz də gətirdik, rehabilitasiyaya yerləşdirdik Həmid qardaşın yanına və həmin Əziz yoxa çıxdı. Nə pul verdi, nə ödəniş elədi, heç bir şey. Yəni 4 aydır artıq müalicədədir, heç nə yoxdur. Və mən Həmid qardaşa dedim ki, Həmid qardaş, yəni pul gəlmirsə, ödəniş aylığı ödənmirlərsə, yəni buraxaq keçsin də Ruslanı. Hər ay 1500 mən verə bilməyəcəm. Həmin insan da Əziz də yoxa çıxıb. Həmid qardaş sağ olsun, dedi, yox, gəlibsə mənim qapıma, mənim mərkəzimə gəlibsə, onun qardaşlığı mən eləyəcəm. Və axıra kimi də bugün gün 4 ayda eləyir. Sağ ol, ay Həmid. Hey, sən oradan da möhtəşəm insansan. Allah sağ olun. Bəli. Sağ ol, nə yaxşı mənim ətrafımda, nə yaxşı ətrafımdasan, sən kimi insanları tanıyıram, dostluq eləyirəm. Və bunlara, qardaşlarımıza, dayılarımıza dəstək olursunuz. Minnətdarlığımız sonsuz və əbədidir Həmid müəllimə. Var olun, Həmid müəllim, nəyə sən, Allah hamımızdan razı olsun, Allah hamımızın sevdiklərini qorusun. Yəni, vallahi mən ölüb gecəydim, başım gedmişdi, baş gedmişdi, bədən qalmışdı yəsiz, özün görmüşsün, nə danışımı bilirdim. Allah şükürində hər şey ayrılmışam, Allah Həmid müəllim canı sağ olsun, sənə canı sağ olsun. Hər şey deyirlər, hamısı yüksək səviyyədir. Var oldu. Sağlamalı da ki, süper. Gedir sağlamalı, yaxşıdır. Bu bugünkü gün, Rasıl dayı, çıxırsan çölə, taksi kimi fəaliyyət göstərirsən, bəs qalmaq necə, harada yatırsan, Ümumiyyətlə, mən evə qolmaz gedim, granitsiya qoyurlar mənə. Mən sentrdə gəlib qalıram, mənim üçün rəhbərlik bir otaq ayırıb, haradasa mən işimi qutardan sonra gəlirəm sentrdə qalıram. Gecə burada qalır. Bəli, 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 bəli. Bəs yeməyi, içməyi? Yeməyin problem yoxdur. Rəhbərlik tapşırır, bizdə sujenilər var da, böyünü şef qox nə olur, xəzəyin don olur, nos olur, haradasa, onlara tapşırır. Onlar da mənə məmuriyyətlə yaxşı qarşılayırlar və yeməyim də problem yoxdur. Günə nə qədər qazansan, neçə manat qazanırsan? Bolt halaldır, bolt sifariş verir. Minimum, belə də rastxodsuz 50-60 manat. 50-60 manat. Bəli, bəli. Pul qazanıb nə edirsən? O pulu rəhbərliyində saxlayır. Azıca mənim pula da qranitsam var da. Mənim məsəl üçün günə mənim... Pul olmaz sizin üçün? Yox. Pul olmaz. Hadisə mənim cibimdə çox pul olsa, məndə başıca fikri atmağa ki, cibimdə pul var da, xərclə də lazımsız şeylərə. Ona görə rəhbərliyi hamısı bilir. Mənə pula qranitsiya qoyulub. Hələ bir mənim cibimdə 8 manat, 7 manat pul olur da, məsələn, azızdım, nəsə dönər yiyim, ya su içim, ya sigaretimi alım, o. Başqa bir mənim cazı yoxdur, pul. Çox pul cibimdə gəzdirməyir. Onların inansı hərdən çıxıb gedəndə özüm-özümlə fəxr edirəm. Mən, biz bunu bacardıq da, belə gəzirəm, fəxr edirəm özüm-özümlə. Deyirəm, halaldır sənə ki, sən bunu... Həqiqətən çətindir narkotikdən qurtulmaq. Amma biz bunu bacardıq. Deməli, mən bura gələndə 55 kilo idim. İndi çəkmişəm özümü 66 kilo. Ay, maşallah. 11 kiloya can kökəlmişəm. Özüm də bücülboyam, bilirsən necə, nay. Qaba qaça bilmirdim, gəzə bilmirdim. Bizdə sujen olur, qoxunada sujen olur. Biz dəyişirik də, bir-birimizə köməkləyirik. İnanırsan, qaçıram ora, bura. Özüm-özümə fəxr edirəm də ki, mən Nurcəni belə rahat oldum, cəld, enerji gəldi də mənə. Ümid var da, mən belə deyim də, valideynlərə səslənim ki, namid olun, çıxış yolu var. Var. Özümdən də bilirəm, pasiyentlərimdən də bilirəm. Bugünkü mənim pasiyentlərim var ki, il yarımdır, bayırdadılar, 6 ay kurslarını keçib, il yarımdır bayırdadılar da gözəl dələşdirilir.
Hayır. O nöqtə nəzərdən valideynlə ümidimizi üzməyin. Azad həyatda həməşə çıxış yolu var. Var. Bir dənə söz deyim. Denən. Bu reabilitasiya işlədənlər var. Yəni özü də reabilitasiya keçmirlər. Yəni pasiyentdə qeyb reabilitasiya keçir. Yəni reabilitasiya keçmiş insanlar ki reabilitasiya işlədirlər. Ora yönləndirsinlər. Yəni mən öz reabilitasiyamızı görə demirəm. Allah qiyamda. Həmid müəllimin 10 il ayrılığı var. 10 il bu zarafat deyil. 10 il ayrılığı var. Əsas reabilitasiyanı keçməkdir. Reabilitasiyanı sonra həyat arxanı dağıtmışıq qara. Onun 3 ay onu yığmaq var. Onun əsas onlardır qardaşım. Yəni çıxırsan çıxandan sonra görürsən ki işin düz gəlmir qara. Onda ki gəlsən istifadə edirsən. Yəni barışa bilmirsən də həyatınla. Əsas söldə iqrafı görmək lazımdır. Allah şükür bizim qrupumuz var. Optimiz var. Allah şükürsün həmin kimi qardaşım. Bəli, bəli, bəli. Rasim də qaldı bir maşının nömrəsini bir reklam eləyə. Ha? Onun adı qotda da bilmə. 54032. Bəli. Bəli. Çox sağ olun, Nail. Təşəkkürüm var. Minnətdarlığım var, qardaş. Nə gözəl, xoş günlərdir. Xoş günlər yaşayırıq. İnşallah. Allah razı olsun. Ha, kim ki dua eləyir qardaşım? Kim ki o qardaşlara dəstək yollar çəkirsən, hamısından Allah dua eləyə. Yəni maddi cəhətdən. Yəni inanırsan ki ölümlə üzbəüz olan həyatda qardaşım. Elə adam var ki deyir, getsin ölsün, yaşamasın. Belə şeyləri. Yəni bizi o bataqlıqdan çıxardılar da qardaşım. Nail 6 ay necə gəldi keçdi? Sən dünən detoksa Həmid müəllimlə siz apardınız mənə detoksa 10 gün qaldı. 10 gün sonra gəldi detoksa mənə gətirdiniz, gətirdin. 6 ay keçdi vallahi billahi. Aslında sən toyunda oynayacaqdır. İnşallah. Buradan bu arada Sumqayıt Narkoloji Dispanserdə bizim detoksun, yəni ağrılardan çıxmasında kömək olan həkimimiz Vüsal həkimə təşəkkür edirik. Vüsal doktor təşəkkür edirik. Sizin də bu işdə əziyyətiniz var. Allah sizin əziyyətinizi dəyərləndirəcək inşallah. Çox sağ olun. Yəni dəstək oldunuz. Bəli. Lomkadan çıxartdınız da. Bəli, bəli. Ağrıdan məni çıxartdı. Təşəkkürüm var, minnətdarım var həkim sizə. Sağ olun. Sağ olun, Allah razı olsun qardaş. Nə deyək, heç söz tapmıram qardaş demək. Əla. Var olan. Canavar deyir, bir dənə düz oldu. Halaldır da. Sağalıb da qardaş, sağalıb. Bir dəkən ay, sağalma qardaşım, 3 ay deyirlər. Yəni, 6 aydır qardaşım tam kurs. Tam kurs 6 aydır. Allah Allah, gəl pula görə. Bu 6 aydır qardaşım. 3 ay sıfırdan demək ki, arxadan gəlir sıfır. Elə bir ki, 3 ay müddətində mən bu beynmiş narkotik istifadə elədim beyin. 3 ay müddətində başlayır boşalmağa. 3 aydan sonra baxsam oput yığmağa mən. Nədir? Amma birinci, ikinci oput yığadım axı. Mən çoxdan məsələn hərəkət edirdim ən ay iş görəndə nəticəsini fikirləşmədən. İş görmüşəm də qardaşım. Heç nə anda narkotik. Öz başına ay olmuşam da mən o vaxt mən də öz başına olmuşam. Amma tentir mənə öz başına alma son qoydu. Yox sözü mənə yedi. Hətta mən narkotik yox dedim. Olmaz. Məsəl üçün, neysə, araq əl vurmaq olmaz, narkotik əl vurmaq olmaz. Bu tentir mənə öyrətdi qardaş, mən bunu bilmirdim axı, həqiqətən. Reabilitasiya mərkəzinin ay qardaşım. Bir dəqiqə sözü kəsirəm, yadımdan çıxırıq mənim bəzi sözlər. Həm də onu deyim ki, Həmid qardaş, gördüyünüz iki qardaşdan əlavə pulsuz yenə mənim xahişimlə insanlar götürüb, müalicə elətdirir. Onlar da pulsuzdur, amma çəkilişsiz. Heç nəsiz. Bir kəlmə demişəm ki, Həmid qardaş belə-belə kömək eləmək lazımdır. Təmənnasız götürüb, Allah canını sağ eləsin. Sağ olun, sənə də qardaşım, Allah'ım. Sağ olun, siz də sağ olun. Bizdə belə olub anonim qardaş, 4 dənə uşağı var da. Olub ki, biri ödəməyə imkanı olmayıb. Həmin müəllim onu götürüb öhdəsinə, uşaqlar xətinə. Həmin qardaş indiyəcəm buradadır, müalicəsini davam etdirib, əla da vəziyyətdədir. Ama bir an söz deyim, ne hərəkət eləmişik qardaşım, nəticəsini fikirləşməmişik. Bu reabilitasiya bizə öyrədir gəlir ki, hərəkət eləyəndə nəticəsini fikirləşir, sonra o hərəkət eləyir. Mən böyle yəntisinə qarışım. Bütün Azərbaycanımızı salamlar göndərir. Yaxşılar var olsun, çox alsın inşallah, nə qardaşım. Allah razı olsun sizdən, Asif qardaşımdan var ol, Asif. Asif qardaş, çox sağ olun. Sənin də əziyyətin çox olur bizim üstümüzdə. Sən qazanırlarım, Asif. Terminal Ruslan. Bu
Bura Azad Həyat Rehabilitasiya Mərkəzidir. Narkomaniyadan əziyyət çəkən hər bir kəsin ümid yeri buradır. Sağalmaq üçün buranı tövsiyə edirəm. Salam, salam. Necəsiniz? Nə var, nə yox? Canavardan. Həmid müəllim Azad Həyat Rehabilitasiya Mərkəzinin rəhbəridir. 2 ildən yuxarıdır Azərbaycan Respublikasında biz bu fəaliyyətə başlamışıq və çıxış yolumuz var. Zulo istifadə etməmişəm. Valideynlərə səslənirəm ki, uşağınızın narkotika verdiyi pulu elə müalicəyə versəz, yəni özünüz də nəticəsini görəsiniz. Sağalmaq olur da, reabilitasiya burada olur, başqa yerdə olmur qardaşım. Qoca. Bəli. Neçə vaxtdır istifadə edirdiniz? Təbii vaxtından. Bir də hal-hazırda neçə gündür burdasan? 125 gündə ayıram. Heç nə istifadə etmirəm. Hər səhər səni heç nə axtarmıram. Nə narkotik axtarıram, nə barıq axtarıram. Allahın da olsun çıxış yolu var. Bəli, elə isə dostlar, siz də tələsin və sağalmağın yolu reabilitasiya mərkəzidir. Elə bu an zəng eləyin və sağlam həyatı yaşayın.